Salam, hər vaxtınız xeyir əziz tamaşaçılar. CBC Sport Info-nun hazırladığı və həftə ərzində efirə getmiş məlumatların ən aktualları, daha çox maraq doğuran reportaj və video materialları ilə görüşünüzə gəlmişik. Həmişə olduğu kimi yola saldığımız bu həftədə idman hadisələrlə zəngin oldu və proqramımızı izləməklə onlar barədə məlumat əldə edəcəksiniz. Ancaq buraxılışımıza fərqli təqdimatla başlayırıq. Düz zənn etdiniz. Söhbət Newsport saytının sosial şəbəkələrdə yaydığı videodan gedir. Təbii ki, biz də məsələyə biganə qalmadıq. İdman tariximizin bu səhifəsini əməkdaşımız Vasif Acalov vərəqləyib. Bax, bu balaca uşağı bağrıma basaraq, bunu öpərək, sizin hər birinizi öpürəm, hər birinizi bağrıma basıram. Heydər Əliyevin Qarabağın qarasına ağ günlər arzuladığı anlar başlığı ilə sosial şəbəkələrdə və saytlarda yayılan video kadrları qısa müddətdə demək olar ki, izləməyən qalmayıb. Video görüntüyə baxarkən yaranan ilk sual milli lider Heydər Əliyevin qucağına aldığı uşağın kimliyidir. Biləndə ki, bu Azərbaycan futbolunun son illər yetişdirdiyi ən istedadlı gənc top ustalarından olan milli komandanın və Qarabağın futbolçusu Qara Qarayevdir, üzlərdə qeyri-iradi dəyişiklik, bir az da təəccüb dolu təbəssüm yaranır. Bu xoş təsadüfi görüş Heydər Əliyevin Pakistan prezidenti Sərdar Əhməd Xanla qaçqınların məskunlaşdığı yataqxanaya gəlişi zamanı olub. Qara Qarayev prezidentə gül təqdim edərkən milli lider onu qucağına götürür və Füzuli rayonundan məcburi köçkün olduğunu deyir. Günün qəhrəmanı hazırda 23 yaşındadır və həmin tarixi andan təxminən 20 il keçir. Amma bizimlə söhbətdə o görüşü həyatının ən unudulmaz parçası sandığını və heç vaxt unutmayacağını dönə-dönə vurğuladı. Ulu öndərlə görüşmək hər adama qismət olmadı, mənə qismət olmuşdu. Çox çətin bir dövrdən, yəni başqa bir dövrə belə deyərdim, keçid dövrümüz idi. Çünki artıq o yaşımda mən torpaqlarımızın işğal olduğunu dərk edirdim və hansı vəziyyətdə olduğunu öyrənirdim artıq. Yəni belə bir vəziyyətdə mərhum prezidentimizin bizlə görüşməsi, yəni orada bir çox rayonlardan olan qaçqınlar var idi. Onlarla görüşməyi və tezliklə torpaqlarımızın azad olunmasını diləməyi və bütünlüklə dövlət olaraq bizim arxamızda olduğunu diləyəndən sonra artıq bir balaca bizdə ruh yüksəkliyi yarandı ki, artıq prezidentimiz də bizim arxamızdadır. Bizlə görüşdüyü anda mənə dedilər ki, yəni gülü sən təqdim edəcəksən. Həqiqətən də biraz belə şok olmuşdum ki, yəni prezidentin yanına yaxınlaşmaq biraz çətin idi həqiqətən də. Bir-iki dəfə cəhd elədim, alınmadı, amma sonradan mənə özü qəbul elədi ki, buraxın uşaq gəlsin dedi. Ondan sonra getdim yanına görüşdüm. 2 dəqiqədən də çox mənə qucağında saxladı belə. Həqiqətən də mənim üçün ən sevinçli günlərdən biri idi. 2014-cü ildə Azərbaycanda ilin futbolçusu mükafatına layiq görülən Qara Qarayev ardıcıl 2 il Azərbaycan çempionatını qazanıb. 2 dəfə isə ölkə kubokuna yiyələnib. 2013-cü ildən milliyə dəvət alır. Azərbaycanın əsas komandasının heyətində 22 oyun keçirib.